2020-ci il sentyabrın 27-sindən bu günə dək həyata keçirilən əməliyyat axtarış tədbirləri zamanı ərazilərin minalardan təmizlənməsi üzrə Milli Agentliyin əməkdaşları tərəfindən 1369 hektar əraziyə baxış keçirilib. 120 kilometrə yaxın yol isə hərbi sursat və partlamamış minalardan təmizlənib. Hal-hazırda əməliyyatlarımız Ağdam, Cəbrayil, Füzuli, Qubadlı, Zəngilan, Dərdər rayonları və Şuşa şəhəri ərazisində aparılır. 27 sentyabr tarixindən aparılmış əməliyyat axtarış tədbirləri zamanı 291 tikili yoxlanılmışdır. Eyni zamanda 8000-dən çox tank və piyada əleyhinə minalar aşkar edilmiş və 4000 ədəddən çox partlamamış hərbi sursat tapılmışdır. Eyni zamanda 59000-dən çox partlamış mərmilər və digər hərbi təyinatlı əşyalar aşkar olunmuşdur. İşğaldan azad edilən ərazilərin minalardan təmizlənməsi prosesi isə bir neçə istiqamətdə aparılır. Tərtər rayonunda su qovuşan Talış Tapqaraqoyunlu avtomobil yolunun, Çaylı su qovuşan suvarma kanalının və ətrafının, Tərtər rayonu ərazisindən su qovuşan kəndinə çəkiləcək elektrik xəttinin keçəcəyi ərazinin, eləcə də Ağdam rayonunda yüksək gərginlikli elektrik xəttinin keçəcəyi ərazinin, Ağdam, Zəngilan, Qubadlı rayonlar ərazisində əkin sahələrinin və Füzuli Şuşa avtomobil yolunun, Bərdə Ağdam dəmir yolunun və eləcə də Füzuli Zəngilan dəmir yolu xəttindən keçəcəyi ərazidə mina və partlamamış hərbi sursatlardan təmizlənməsi əməliyyatları davam etdirilir. Agentliyin əməkdaşları bu dövr ərzində ərazilərin minalardan təmizlənməsi ilə yanaşı, həm də əhali arasında maarifləndirmə işləri də həyata keçirir. Belə ki, agentliyin mütəxəssisləri tərəfindən mina və partlamamış hərbi sursat təhlükəsinə məruz qalmış rayon və kəndlərdə xəbərdar edici, maarifləndirici materiallar paylanılaraq təhlükəsiz davranış qaydaları diqqətə çatdırılır.